Beynəlxalq Yaşayış Kompleksinin konferans salında Azərbaycan Ağır Atletika Federasiyasının rəhbər və məşqçilər heyətinin iclası keçirilib. İclasda AAF-ın vitse-prezidentləri Tofiq Eydarov və Ruslan Xanverdiyev, baş katib Rizvan Rəsulov, həmçinin yığma komandaların məşqçi və Azərbaycan Kubokunda fərqlənən idmançı heyəti iştirak edib. Əsas məqsəd son bir ildə görülən işlərə qiymət verilməsi, yeni məşqçi heyətinin təyin və növbəti təlim məşq toplanışlarına seçilmiş idmançıların müəyyən edilməsi olub. İclasda vitse-prezident Tofiq Eydarov çıxış edib. O, bugünə qədər tutduğu ağır atletika üzrə yığma komandaların baş məşqçi postundan istefa verdiyini açıqlayıb. Qurum rəsmisi bunu şəxsi işlərinin çoxluğu səbəbindən etdiyini, eyni zamanda gənc nəsil mütəxəssislərə şans vermək istəyi ilə bu addımı atdığını, vitse-prezident vəzifəsində qalacağını bildirib. AAF-ın prezidenti Cahangir Əsgərovun qəbul etdiyi qərar da açıqlanıb. O, Azərbaycan Ağır Atletika yığma komandalarının sabiq baş məşqçisi Tofiq Eydarovun istefa ərizəsini qəbul edib və onun yerinə Asif Məmmədovun təyin olunması barədə sərəncam verib. Yeni məşqçi işində uğurlar arzulanıb, federasiyanın güvən və inamı qeyd olunub. Belə qərara gəldim ki, yəni yeniyetmələr həqiqətən də yəni böyük uğurlara imza atdılar bu il yarımda. Ona görə mən Asif müəllimin namizədliyini verdim baş məşqçi olmaya. Mən bizim məşqçilərdən çox razıyam. Yəni həqiqətən istər Talim müəllim, istər Anar müəllim, istər Maksum müəllim bu günləri yəni çox əziyyətlər çəkiblər. Nəticələr də göz qabağındadır yəni. Bir daha hamımıza uğurlar arzulayıram. Asif müəllimə də, bizim digər məşqçilərimizə də, baş məşqçilərimizə də hamısına uğurlar arzulayıram. Qeyd edək ki, dekabrın 9-29 tarixləri arasında AAF-BAQ Yaşayış Kompleksindəki mərkəzi bazada yığma komandaların növbəti təlim məşq toplanışı olacaq.